biz onu baxmalı deyilik ki, İlham Əliyev, onun ailəsi və onun təyin etdiyi quldur məmurlar, icra başçıları, polis rəisləri, prokurorlar, bələdiyyə sədrləri Azərbaycanın malını, mülkünü tələb etsinlər. Haqqını tələb edən insanları isə şərliyib həbslərə doldursunlar. Azərbaycandan didərgin salsınlar. Ailə hakimiyyəti son deyərək hər kəs bir nəfər kimi öz haqqını tələb etməlidir. Baxın, 3 gün öncə Qazaxda bir ailə, 4 uşaq atası, sosial yardım istədiyinə görə Qazaxın icra başçısı, deməli Rəcəb Babaşov və Skos Ədalət xüsusi amansızlıqla bandateldə işlədiyinə görə onu Qazaxa rəis səyin ediblər. Və adam 4 körpə evladının sosial yardımını istədiyinə görə onu dümənləri gecə gəlib Bakıya uğrayıblar Qazaxdan. Bakıya aparıblar. İlham Əliyev, bəs sən deyirsən siqnal ver. Vətəndaşlar çıxır, iş tələb edirlər, uşaq pulu tələb edirlər, haqlarını tələb edirlər. Lakin sənin təyin etdiyin quldur icra başçıları, polis rəisləri, nazirlərin insanları şərliyərək, polislə qorxuzaraq haqlarını pozurlar. Və Azərbaycanda bir daha deyirəm, nə qədər ki Əliyevlər və Paşayevlər hakimiyyətdədir, heç bir nazirdən, heç bir millət vəkilindən sizə kömək olmayacaq. Bir dənə fakt deyin, bir dənə bariz nümunə göstərin ki, İlham Əliyev və ya Mehriban Əliyev kiməsə yardım edib. Bunun hamısı nağıldır, biz artıq bu nağıllara inanmırıq. Və hal-hazırda şərlənənə həbsdə olan Əfqan Sadıqlı və digər blogerlər, jurnalistlər, Müsəlman Birliyinin rəhbəri Talib Bağırzadə və digər məhbuslar, Nardaran məhbuslarına, Gəncə məhbuslarına azadlıq tələb edirik.